Gördüyünüz abidə Qusar şəhərində Qavril İlizarov və Fəxrəddin Musayev küçələrinin kəsişdiyi ərazidə qoyulub. Məşhur cərrah ortoped, akademik Qavril İlizarovun anadan olmasının 100 illiyi nəsr edilib. 6,5 metr hündürlüyündə olan abidə akademikin ixtira etdiyi İlizarov aparatının modelidir. Niyə Qusarda qoyulmasının səbəbi də var. Dünya şöhretli ortoped cerrah Gavril İlizarov 1921 ilin iyun ayında Polşa'da anadan olup, sonraki iller ailesiyle birlikte Qusar rayonuna köçen akademik bir müddet bu evde yaşamıştı. Atası Abram İlizarov Qusarda yaşayan dağ yahudilerinden idi. Gavril İlizarov da 8 illik məktəbi Qusarda bitirib. Sonra tip təhsil almaq üçün Dağıstana gedib. İllər sonra sınıqların müalicəsində tətbiq etdiyi üsulu kəşf etməsi isə onu dünyaya tanıdır. İlizarov aparatı ayrı-ayrı sümük parçalarının uzun müddətli hərəkətsizliyini təmin etməklə sümük toxunmasının zədələnməsinin qarşısını alır. Bu günə qədər sümük travmatologiyasında heç bir başqa üsul belə geniş yayılmayıb. Bu tip sahədə çox dəmir konstruksiyaları var, intermedular hassiyyəsi indizləri var, plata qoyulması, plastinlər var. Amma təsəvvüdə olsun ki, belə bir metal konstruksiya çox gəlpəli sınırlı istifadə eləmək olmur, ona görə aparat İlizarov qoyulur. İlizarov aparatından istifadə edildiyi halda müalicə müddəti xeyli qısalır və xəstə həmin dövrdə də hərəkət edə bilir. Aparatın digər üstünlüyü cərrahi əməliyyatlardan sonra yaraların tez sağalmasıdır. Əsas açıq sınıqlarda, indi hamı görüb də açıq sınıqlar, sümüklər çıxır, yumuşaq toxumlar, əzələr, damarlar, vətərlər cırıq-cırıq olur və onların bərpası vaxt lazımdır. Ona görə aparat İlizarov qoyulur, sümüklər fiksasiya olunur və yaranın da belə deyək, sağalma prosesi bizdə daha geniş formada əldə edirik. Azərbaycan kimi müharibədən çıxan ölkələr üçün İlizarov aparatı olduqca əhəmiyyətlidir. İkinci Qarabağ müharibəsi və sonrakı dövrdə yaralı əsgərlər və zabitlərimizin sümük sınıqlarının birləşdirilməsində də bu aparatdan geniş istifadə olunub. 44 günlük vətən müharibəsində yaralanmış qazilərimizin sağlamlıqlarına qovuşmasında İlizarov aparatının böyük rolu var. Qusarda ucaldılan bu abidə də həmin aparatın nə qədər dəyərli olduğunun göstəricisidir. Qusarda qoyulan abidənin açılışında iştirak edən İsrailin ölkəmizdəki səfiri George Dick də İlizarov aparatının hazırki dövrdə Azərbaycan üçün əhəmiyyətini yüksək qiymətləndirib. Eləcə də İsrail ilə Azərbaycan arasında səhiyyə sahəsində əməkdaşlıq proqramı barədə məlumat verib. Azərbaycan bu yaxınlarda müharibədən çıxdı. İsraildə müharibənin nə olduğunu çox yaxşı bilirlər. Mən Gəncə şəhərində olmuşam. Oradakı dinc əhalinin uşaqların necə zərər çəkməsini görmüşəm. Yaralıların sağalması üçün İsrail'den gelen həkimlerimiz de yerli həkimlerle birgə çalışıblar. Səhiyyə Nazirliyi ve təbiblə birlikdə həyata keçirdiğimiz layihəyə əsasən, Azərbaycanlı həkimler İsrail'də elmi biliklerini artırmaqla yanaşı, tibbi təcrübə də keçəcəklər. Qusarda qoyulan abidə həm də ölkəmizdə həkimlərə, onların nəcib əməyinə yüksək qiymət verildiyini göstərir. Bu, eləcə də millətindən asılı olmayaraq, Azərbaycanda yaşayan, adı ölkəmizlə bağlı olan hər kəsin bizim üçün dəyərli olduğuna da nümunədir. Elnur Teymirov, Elçin Qurbanov, Rəşidə Zülfüqarova, Tural Məmmədov xəbərlər.